Türkiyənin Ətraf Mühit və Şəhərsalma Naziri Murad Kurumun Azərbaycana səfəri başlayıb. Nazir bugün səhər saatlarında Azərbaycanın ümumilli lideri Heydər Əliyevin məzarını, ardınca Şəhidlər Xiyabanı və Türk Şəhidliyini ziyaret edib. Murad Kurum jurnalistlərə açıqlamasında iki ölkə arasındakı əlaqələrdən, gələcək əməkdaşlıqdan danışıb. Azərbaycanlı qardaşlarımız tüm orman yangınları için seferber oldular ve gerek Antalya'da gerek Muğla'da her türlü çalışmalara katıldılar. Ben tekrar tüm Azerbaycanlı kardeşlerimize bu süreçte şükranlarımı sunuyor. Hepinize saygılar sunuyorum.